bəncə onduchilib şah zamanında ançılmışdı indən dəchilib ki Azərbaycanın 30 milyon milləti özluğundan çıxmamalıdır. Yəni öz dilindən, öz musiqisindən, öz xazanından, öz bayatılarından, öz kültüründən, öz varlığından, öz keçmişindən silkelənməlidir və o fasllaşmalıdır. Biz bunun qarşısını dayanacaq. Biz an demişik indiyə illər boyuydu şərəf və namusumuza o Əslan balamı da Həmzə balamı da ailəmin hamısındır mən həyatla çoxdu bu Təbrizdə qurban verəcəyik bütün varlığımız qalsın yəni biz biz yanmasaq millətimizin varlığı yanacaq biz yanacağıq ki millətimizin varlığı yanmasın və bunlar çox ciçikliydilər bu istəmarçılar bizi udabülərlər bizi yiyə bilərlər biz qalmış olan boğazında ya bizi salmanıblar eşiyə yəni bu qazlardan məxsatmalıdılar, bizim haqqlarımızı verməlidilər ya verir məsələlər boğularlar. Biz bu 30 milyon insanın haqqlarını qoruyacağıq. Biz bu 30 milyon insanın haqqlarını bəşər haqqları konvansiyonu çərçivəsində istəyirik. Şərəfli millətlər öz bayrağının altında yaşayır. Öz va. Şərəfsiz millətlər özcə bayrağının altında sığınar. Şərəfli millətlər öz bayrağının altında